Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Milli Məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evin karşısında güllələnib. Qafqaz Info müsahibada istinadən xəbər verir ki, evinin karşısında silahlı hücuma məruz qalan millət vəkilinə bir neçə dəfə atəş açılıb. O, iki güllə yarası alıb. Daxili İşlər Nazirliyi mətbuat xidmətindən Qafqaz Info'ya bildirib ki, hazırda əməliyyat istintak qrupu hadisə yerindədir. Hücumu törətməkdə şübhəli bilinən şəxsin axtarışı davam edir.